Azərbaycanda 30 yeni növ koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb, 56 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıblar. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 2 nəfər vəfat edib. Onlardan 1946-cı il təvəllüdlü şəxsin xroniki ürək çatışmazlığı, 1961-ci il təvəllüdlü digər şəxsin isə limfoleykoz xəstəliyi olub. Hazırki dövrədə ölkəmizdə 1283 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 460 nəfəri müalicə olunaraq sağalıb, 15 nəfər vəfat edib, 808 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 28 nəfərinin vəziyyəti ağır, 33 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərinin səhəti isə stabildir.